Laçın rayonudur. Bu rayon Ermənistanla sərhəddə yerləşir. Və Ermənistanla sərhəddə yerləşdiyindən Ermənistan, deməli Sovetlər Birliyi dağılandan sonra artıq işğalçılıq siyasətini, işğalçılıq niyyətini ortaya qoyanda ilk olaraq ziyan çəkən rayonlardan biri idi Laçın. Bütün burada infrastruktur məhv edildi. Evlər talandı, sonra yollar xarabaya çevrildi və düz Laçın 28 il işğal altında qaldı. Nəhayət 2020-ci il dekabrın 1-də Laçın Azərbaycan, Ermənistan və Rusiya dövlət başçılarının imzaladığı bir sənədlə Azərbaycana qaytarıldı. Biz indi xronologiyaya nəzər salacaq. Məsələn, Laçın o vaxt işğal olunanda ordumuzun vəziyyəti necə idi? Biz necə müqavimət göstərdik və yaxud niyə göstərə bilmədik? Və necə oldu ki, 28 il sonra Azərbaycan Laçını geri aldı? Bax, bunları müqayisə eləyəcək. Və bu müqayisədə özünüz görəcəksiniz ki, Azərbaycanın işğaldan azad etdiyi Laçın bu dönəmlər necə güclüdür, necə qüdrətlidir, necə əzəmətlidir. Və biz elə bir adamlarla söhbətləşdik ki, həmin adamlar, demək, həm 1-ci Qarabağ müharibəsində olublar, onlar 1-ci Qarabağ müharibəsində Ermənistanla bağlı olaraq və Azərbaycanla bağlı olaraq orduların müqayisəsini apardılar və Azərbaycan ordusunun həmin dövrdəki vəziyyətini və o cümlədən artıq Azərbaycan ki, Laçını işğaldan azad etdi və həmin vaxtdakı ordunun vəziyyətini müqayisə etdilər. Təbii ki, yerlə göy qədər fərq var və bütün dünyada gördü ki, Laçını işğaldan azad edən, Laçın kimi bir çox rayonları işğaldan azad edən Azərbaycan ordusu və Azərbaycan dövlətinin indiki vəziyyəti necə böyükdür, necə qüdrətlidir və necə əzəmətlidir. Bütün bunlara bir-bir nəzər salacaq. Əvvəl nəzər salaq Laçın haqqında məlumatlara. Sahəsi 1835 kvadrat kilometr, hündürlük isə 1164 metrdir. Ərazi 1164 metr hündürlükdə yerləşir. Əhalisi 80 mindən çoxdur. Şimaldan Kəlbəcər, cənubdan Qubadlı, şərqdən Xocalı, Şuşa və Xocavənd rayonları, qərbdən isə Ermənistanla həmsərhəd olan rayon Azərbaycanın ən qədim insan məskənlərindən biri hesab olunur. Burada Mirik kəndi ərazisindəki Qaranlıq Kaha, Bayqara mağaraları və s. tarixi yerlər mövcuddur. Ərazidə həmçinin 9-12-ci əsrlərə aid Ağulan qəsri, Dəmirovlu Pir məbədi, Məlik Əjdər türbəsi, Uşaq qalası, Kar günbəz və 9-19-cu əsrlərə aid bir tağlı və iki tağlı körpülər, eləcə də çoxsaylı su dəyirmanları var. Bu tarixi abidələr öz memarlığı üslubu ilə qədim dövrlərdən ərazidə türk tayfalarının məskən saldığını təsdiqləyir. Bir şəhər, bir qəsəbə 125 kənddən ibarətdir. İşğala qədər burada 48 sənaye, 63 kənd təsərrüfatı, 217 mədəniyyət, 101 təhsil, 142 səhiyyə müəssisəsi, 462 ticarət, 96 məişət, 30 rabitə, 2 avtonəqliyyat və müxtəlif təyinatlı istehsal müəssisələri fəaliyyət göstərib. 28 il əvvəl işğal zamanı 13745 yaşayış evi qarət edilərək yandırılıb. Məlumatlara görə, ümumilikdə Laçın rayonuna 7,1 milyard Birləşmiş Ştatlar dollarından çox ziyan dəyib. Rayon 267 nəfər şəhid verib, 66 Laçınlı girov götürülüb. O vaxt bu tarixi hadisələrin Azərbaycan üçün faciəvi olmasında bir neçə səbəblər var idi. Ermənistanı Qarabağ ilə bağlayan yeganə quru vasitə, quru əlaqəsini təmin edən Laçın dəhlizinin məhz Laçın rayonunun ərazisindən keçməsi idi. Ona görə də Laçın rayonu hər iki münaqişə tərəfi üçün ciddi bir əhəmiyyət daşıyırdı. Mən şəxsən 92-ci illərdə baş verən əməliyyatların iştirakçısı olmuşam. Ağdərə-Kəlbəcər istiqamətindən başlayan hücum əməliyyatlarında 45 nəfərlik bir heyətlə oktyabr ayının 4-dən 7-sinə qədər biz təkrar olaraq Laçın rayonunun məhz bu koridorun yerləşdiyi Sus kənd ərazisində nəzarəti bərpa eləmişik və bu koridora nəzarəti 3 gün ərzində 45 nəfərlə saxlamışıq. Əfsuslar olsun ki, həmin döyüşlərdə bizim ehtiyat qüvvələrin həmin əraziyə yaxınlaşmaması, həmin 45 nəfərdən 11 nəfərin yaralanması və 4 nəfərin itkin düşməsi ilə nəticələndi. Sonunda isə arxadakı Qızılca kəndinin erməni işğalçıları tərəfindən işğal olunması, yəni alın-alına baxmayaraq ki, onlar 4 ədəd
zirehli texnika, o cümlədən əlavə olaraq 6 ədəd BMP ilə təchiz olunmaqlarına baxmayaraq, alın-alına 45 Azərbaycan əskərinin, hansı ki Azərbaycan ordusunun iş çağırışçıları idi, hamısı gənc 18 yaşındalar idi. Həmin ərazidən daxil ola bilmədilər, bizim az sayımızdan istifadə edib, Laçın tele, belə deyək, tele qülləsinin arxasından hərlənərək, arxamızda boş olan Qızılca kəndini işğal etməklə bizim arxa yeganə çəkilmək mümkün olan yolumuzu da zəbt etdilər. Kömək almayan qüvvələrin təbii ki 28 nəfərlə biz 11 nəfər yaralını 10 kilometrə yaxın ərazi ilə geri daşımalı olduq. Çünki biz həmin əraziyə gələrkən Qosas kəndindən sonra geri çəkilən erməni düşməninə dayanmağa imkan vermədik. Həmin 45 nəfərlə onları izləyib 2 gün ərzində əlavə 6 kəndi, bu, 6, belə deyək, 18 yaşlı gənclərlə silahlanmamız da kifayət qədər məhdud idi. Yəni avtomat, 2 qrumbaratanımız vardı, biri çalışmırdı, bir pulemyotu da xahiş minnət almışdıq komandanlıqdan. Mən burada əskərlərimin səhhətinin itirilməsi, sağlamlığının itirilməsi, amma əlimizdən bir şey gəlmiyor, bu əraziləri istədiyimiz kimi qoruyub saxlaya bilməmişik. Bu bir acı da olsa bir həqiqətdir. Bax, bu səbəblər idi ki, Laçın Azərbaycandan əlini üzürdü. Baxmayaraq ki, əslən Laçınlı olanlar da silah götürüb müharibəyə gəlsələr də. Təsəvvür edin, ikinci dəfə cəhd olunur, Laçının bəzi kəndləri azad edilir, amma yenə həmin problem, yenə də itkilər. Biz Laçının işğalından sonra yenidən ikinci dəfə Kəlbəcər istiqamətindən yenidən Laçının 50-yə yaxın kəndin işğaldan azad etdik və Laçın koridoruna qədər gəldik, çıxdıq. O dövrdə hakimiyyətdə olanların səriştəsizliyi, hakimiyyət olan rəhbərlərin laq etdiyi nəticəsində yenidən Laçın və Kəlbəcər işğal olundu. Biz keçmiş döyüşçülər, Laçın polisləri, eyni zamanda Laçın alayı, o vaxtki Laçının kəndlərin 50 kəndin azad olunmasında hər iki qurumun polis batalyonunun və Laçın alayının böyük əməyi olmuşdu. Və orada digər hərbi hissələr vardı, o hərbi hissələr də döyüşürdü. Böyük əziyyətlə, düşmənlə o kəndlər işğaldan azad olundu. Və bayaq dediyim kimi, səriştəsizlik nəticəsində, yəsizlik nəticəsində Laçın ikinci dəfə işğal olundu və Kəlbəcərin işğalı ilə nəticələndi. Fərqi görürük. Azərbaycan ordusunun 1990-cı illərdə gücü, daha dəqiq desək gücsüzlüyü Ermənistanın hücum əməliyyatlarının qarşısını ala bilməzdi. Nə qədər döyüşçü ruhuna sahib o vaxtki gənclər olsa da. Ordunun başında duran bu təşkilatsızlığın məğlubiyyətini deyərdim. Ona görə ki, 92-ci ilin 18 mayında Laçının işğal olmağına baxmayaraq 92-ci il may ayının 18-dən sonra biz, məsəl üçün, o vaxt ki, 18 yaşında uşaqlar həmin dövrün ilk əskərləri, Azərbaycan əskərləri Laçına koridorcan yaxınlaşmışdıq. Laçına koridora qədər oktyabr ayının 7-sində biz artıq Laçını koridorunda 3 sutka biz ora nəzarət etmişdik. Lakin müəyyən səbəblərdən, müəyyən təşkilatsızlıq səbəblərindən o vaxtın o çaxnaşmaların hamının yadındadır, yəqin ki, biz yaşıtlı olanlar. Belə bir səbəblərə, belə bir nəticələrə gətirdi, uğratdı. İşğaldan bir il sonra vəziyyət dəyişdi. 1993-cü ildə çətinliklə olsa da müəyyən üstünlüklər oldu. Çünki mərkəzləşdirilmiş hakimiyyət qurulurdu. Ordu quruculuğu başlayırdı. Ulu öndər 93-cü ilin ayında hakimiyyətə gəldikdən sonra cəbhə boyu bəzi irəliləyişlər oldu. Bəzi yerlərdə düşmən tapdağında olan torpaqlar işğaldan azad olundu. Biz deməli Kəlbəcər istiqamətindən çıxardılıb Füzuli istiqamətini Daşburun istiqamətinə gətirildik. Laçın rayon polis şöbəsi və polis batalyonu daxili qoşunların tərkibində biz o torpaqlarda döyüş əməliyyatlarına başladıq. Bala Bəhməni deyilən kənddən başlayaraq düz Cocuq Mərcaniyə qədər və biraz da irəliyə torpaqlarımızı düşmən tapdağından azad etdik. Orada böyük kəndlər vardı, Böyük Bəhmənli, Bala Bəhmənli. Eyni zamanda Qaradiz qəsəbəsinin alınmasında da böyük
biz Laçınların böyük əməyi və biz döyüşçülərin fəaliyyətimiz oldu. Bundan sonra Qaradizin alındığından sonra xalqda bir ruh yüksəkliyi yaradıldı, yarandı. Eyni zamanda əskərlərimizdə ruh yüksəkliyi yarandı. Əskərlərimiz düşmənlə qəhrəmancasına döyüşürdü və mübarizə aparırdı. Həmin dövrlərdə demək olar ki, tək Laçın polis batalyonundan 27-yə yaxın tək füzuli döyüş bölgəsində şəhid verdik biz. Orada bizim əməliyyatlarda qəhrəmanlıq göstərən keçmiş Laçın alayının döyüşçüləri və sonradan Laçın rayon polis şöbəsinin tərkibində olan və eyni zamanda keçmiş polis işçiləri Ulu Öndər Heydər Əliyev tərəfindən yüksək qiymətləndirildi. Demək olar ki, o istiqamətdə döyüşlərdə qəhrəmancasına döyüşən və həlak olan iki əməkdaşımıza İsrafil Şafirdiyə və Qorxmaz deyilən bir döyüşçü var idi, polis zabiti idi. Onlar qəhrəmancasına həlak olmuşlar. Ulu Öndər tərəfindən onlara Azərbaycan Milli Qəhrəmanı adı verildi. Sonra 4 nəfərimizə o döyüşlərdə göstərdiyi süzəyətə görə cənab Ulu Öndər tərəfindən Azərbaycan bayrağı təqdim olundu. Fikir verin, ordu quruculuğu işi başlayan kimi qəhrəmanlıq göstərən döyüşçülər qiymətləndirilirdi. Qiymətləndirmə bütün sahələrdə olduğu kimi təbii ki, öhdəlik, sədaqət və məsuliyyət yaradır. İrəlidə görəcəksiniz ki, bu məsələ gələcək döyüşlərdə necə qələbələrə gətirib çıxarır. 28 il ərzində Azərbaycan iqtisadiyyatı böyüyərkən ordunun təminatı və peşəkarlığı artırdı. Bu qələbəni yaxınlaşdırırdı. Müharibədə qələbə isə elə silah aldım, əskərə təlim keçdim işi ilə bitmir. Burada həm daxili, həm xarici siyasət zərgər dəqiqliyi ilə olmalıdır. Balanslaşdırma mütləqdir. Necə ki oldu? 2016-cı ilin aprelində Lələtəpənin azad olunması ilə Cocuq Mərcanlıda həyatın canlanması, 2018-ci ildə Naxçıvanda günnüt əməliyyatı daha böyük uğurlara yol açırdı. Yolda daha böyük uğur vardı. 2020-ci ilin sentyabrı. Oktyabrın 13-ü Müdafiə Nazirliyi xətti ilə döyüş bölgəsinə çağırıldıq. Demək olar ki, gəldik döyüş bölgəsinə Füzuli rayonunun Daşburun deyilən yer var orada. İnsali hərbi hissədə silahlandırıldıq və oradan Cəbrayıl Qubatlı uğrunda gedən döyüşlərdə bizim gəldiyimiz 30 nəfərdən ibarət qrup ordumuzun yanında olaraq dəstək verərək bir neçə əməliyyatlarda iştirak elədik və bu kəndlərimizi, bu bizim Laçınımızın kəndləridir, bu erməni faşistləri bu kəndləri bugünə qoyur, bu vəziyyətə salıb. Bu torpaqların işğaldan azad olunmasında bizlərin də əməyi oldu. Biz sonra bu bir hissəmiz bölünərək bu həmin bu kənd istiqamətində, Güləbird istiqamətində bir hissəmiz bölünüb yuxarı istiqamətə Qubatlının Muradxanlı kəndindən düz Türklər Səfyan kəndinə qədər irəlilədik. Orada biz o dağları tanıdığımız üçün, keçmişdə o dağlarda döyüşdüyümüz üçün biz orada bələdçilik və kəşfiyyat işləri ilə məşğul olurduq. Lazım olan yerləri, dağları, yüksəkləri daha yaxşı tanıyırdıq. Sonradan ordumuzun da gücü ilə biz bir neçə əraziləri düşmən tapdağından azad etdik. Oradan qalxdıq aşağı Fərəcan, yuxarı Fərəcan, su arası, xanallar istiqamətinə qədər və eyni zamanda bizim bir hissəmizi təzədən arpa gədik deyilən bir kənd var. O istiqamətdə düşmənlə döyüşlərdə fəaliyyət göstərdik. Bizim o döyüşlərdə 30 nəfərdən 8 nəfər yaralandı. Qalan 22 nəfər sağ-salamat yenidən müharibə qutarandan sonra ayın 11-də bizi təxris elədilər və geri qayıtdıq, hərəmiz öz evlərimizə getdik. O 8 nəfərimiz də Allahın köməkliyi ilə sağ-salamatçılıqla sağaldılar. Bu günləri evindədilər, ailələrindədilər. Burada döyüşlər kifayət qədər intensiv bir tempdə davam edir. Düşmən də çox yaxşı anlayırdı ki, artıq Ermənistandan Qarabağa çəkilən yeni yolların Kəlbəcərdəki Murov yüksəkliyi və Madagizin alınması ilə nəzarət altına götürülməsi
Laçın dəhlizini Ermənistan üçün sonuncu və yeganə variant kimi əlaqə vasitəsini təmin edirdi. Buna görə də ermənilər burada həm Cəbrayıldan sonra, həm Bala Sultanın istiqamətində, həm Həkəri çayı, Həkəri kəndi istiqamətində, həm Güləbirt kəndində kifayət qədər ciddi müqavimət göstərməklə bu mövqeylərdən əl çəkməyin artıq belə deyək, Ermənistanın sonuncu nəfəs borusunun, Laçın dəhlizinin bağlanması ilə nəticələnəcəyini bilirdi. Lakin müzəffər ordumuz, başda Ali Baş Komandan və General Heyətimiz olmaqla bu əraziləri, bax gördüyümüz bu dağları bir göz qırpımında aşaraq, düşmənin müqavimətinə baxmayaraq ki, bizim də bu ərazilərə girmək üçün yalnız bir yolumuz vardı, hansı ki biz gəldik. O yolun daima ateş altında saxlanılmasına baxmayaraq bu ərazilərə daxil oldular. Bəli, itkilərimiz oldu, yaralılarımız oldu. Lakin nəticəmiz bütün bu itkilərimizi də bir növü belə deyək, əsaslandırmış oldu. Aşiqəm gülə bir də, şək qonub gülə bir də. Bir quş olub uçaydım, qonaydım gülə bir də. Bu sarı aşığın büstüdür. Ermənilər tərəfindən dağıdılıb, işğal altında olanda Laçın istənilən istiqamətdə dağıntılar törədiləndə mədəniyyət abidələrinə deyiliblər. İqtisadiyyatı, əhalini, bütün infrastrukturu talan edəndə bax belə mədəniyyət abidələrinə də bu cür vəhşi münasibət bəsləyiblər. İndi sarı aşığın bu büstünü görəndə və onun bu şeiri yadıma düşəndə həmin bu sarı aşığın dilindən deyilən qonaydım gülə bir də tarixdə özünü bir daha doğrultdu. Bütün bu Laçınlılar bir də gəldilər buralara. İstər gülə bir də, istərsə də Laçına. Nəinki Laçın rayonundan, işğala məruz qalmış bütün rayonların vətəndaşları öz torpaqlarına qayıtmaq, öz atababı yurtlarına qayıtmaq, işğal nəticəsində dağılmış, bərbad olmuş, xarabakanaya çevrilmiş öz atababa yurtlarını bərpa etmək, orada yaşamaq, yaratmaqla bağlı çox böyük israrlıdırlar. Laçınlılarla bərabər 1-ci Qarabağ müharibəsində sağlamlığını itirən, dövlətin uğursuz idarə etməsi zamanı vuruşan dəmir kimi insanlar da indi şaddılar. 1990-cı illərdəki uğursuzluq 2020-ci ildəki möhtəşəm uğurla tarixi yenidən yazdı. Tarix təkrarlanır deyirlər, amma böyük insanlar pis tarixi təkrarlamağa imkan vermir. Çox şükür ki, çox şükür ki, artıq başda Ali Baş Komandanımız olmaqla, orucu quruculuğumuz, çox gözəl müvəqqətlərlə bəli, başa çatdı və bu ordunun da nəticələrini bütün dünya gördü. Mən Laçında olmağımla qürur hissi keçirdirəm. Bu hisslərim demək mümkün deyil. Ola bilsin, həyəcanlıyam, çox söz deyərdim. Laçın gözlə görəsən gərək. Laçında bizim çox böyük hisslərimiz qalmışdı. Laçın bizim qeyrətimiz, namusumuz qalmışdı. İndi şükür Allaha. Ali Baş Komandana çox böyük təşəkkürlərimiz. Orduda, burada fəaliyyət olan komandirlərimizə böyük təşəkkürlərimiz. Əskərlərimizə, şəhidlərimizin də valideynlər qarşısında baş əyərik təşəkkürlərimizi bildiririk. Bizim o zaman gücümüzün çatmadığını bugün dövlətimizin qayğısı sayəsində bizim övladlarımız, bizim yaxınlarımız, o cümlədən bu ərazilərdə belə deyək, canını, qanını əsirgəməyən oğullarımız, övladlarımızın sayəsində artıq biz bu dağların sahibiyik. Artıq bu belə deyək, təbiətin sahibiyik, bu xoşbəxtliyin sahibiyik. Mükəmməl bir hisslərdir. Bunu bizə yaşadanlara şəhidlərimizə Allah rəhmət eləsin. Yaralılarımıza belə deyək, sağlamlığında problem olan qazilərimizə Allah şəfa versin və təkrar olaraq Ali Baş Komandanımıza, rəhbər komandirlərimizə, komandanlarımıza təşəkkür edirik, var olsunlar. Zaman vaxt keçirdi. Bəzən insanlar üçün bu elə çay kimi axıb gedirdi. Amma Azərbaycan bu illər ərzində
heç də asan olmayan bir işin öhdəsindən gəldi. İllərdir yığılıb qalan problemi həll etdi. Və Laçın da həmin bu problemin bir hissəsi olaraq vətən müharibəsi dönəmində məğlub edilmiş Ermənistan məcbur olaraq Laçını Azərbaycana təhvil verdi. Bu təsadüf elədi dekabrın 1-i 2020-ci ildə. Və çox maraqlı məsələdir ki, Laçın təkcə strateji baxımından mən bayaq dediyim kimi, məsələn, dağların o başında artıq Ermənistan Respublikası yerləşir və strateji baxımından olduqca əlverişli olması ilə seçilmirdi. O cümlədən iqtisadi potensialına bunu nəzər salmaq lazımdır. Yəni, bunu ötəri saymaq olmaz. Üzərində dayandığımız bu körpü Həkəri çayın üzərindədir və Həkəri çayının iqtisadi potensialını nəzərə alan Azərbaycan dövləti qısa vaxt ərzində, məsələn, siz təsəvvür edin, 2020-ci il dekabrın 1-də Laçın təhvil verilir. 2021-ci ilin fevralında isə artıq bu Həkəri çayın üzərində iqtisadi baxımdan çox əlverişli olan Güləbir su elektrik stansiyası istifadəyə verilir. Yeri gəlmişkən, 7000 əhalinin enerjisinin verilməsində çox böyük bir rol oynayacaq. Nəinki özü Laçının, hətta Qubatlının da müəyyən hissəsinin enerji ilə təminatında mühüm rol oynayacaq. Həmçinin bu Güləbir su elektrik stansiyasının açılışında Prezident İlham Əliyev də iştirak etdi və Azərbaycan qələbəsinin, Azərbaycanın möhtəşəm qələbəsinin memarı məhz bu Güləbir su elektrik stansiyasının açılışında da öz imzasını atdı. Prezident İlham Əliyevin imzası nəinki Laçında, ümumiyyətlə Qarabağda, Azərbaycanda daha böyük uğurlara çevrilməkdə davam edir. İşğal tarixlərini dəmir yumruğu və imzası ilə zəfər tarixinə çevirmiş böyük Azərbaycan. Uğurların davamlı olsun.